Kənd Təsərrüfatı Nazirliyi qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurası ilə birgə 2020-ci ildə QHT layihələrinin maliyyələşməsi ilə əlaqədar qrant müsabiqəsi elan edir. Bununla bağlı keçirilən tədbirdə çıxış edən qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının katibliyinin icraçı direktoru Fərasət Qurbanov çıxışında deyib ki, müsabiqə üzrə 34 layihə və proqramın dəstəklənməsi nəzərdə tutulur. Noyabrın 20-sindən qeyri-hökumət təşkilatlarından təkliflərin qəbuluna başlanılıb. Qrant müsabiqəsində iştirakla bağlı təkliflər dekabrın 16-sına da qəbul ediləcək. Təqdim olunan təkliflər 3 mərhələdə qiymətləndirildikdən sonra qalib layihələrin maliyyələşməsinə başlanacaq.